Mənim oğlum əməliyyat olasıdır ürəyindən. Ukraynada olasıdır. 100 min dollar istəyirlər. Sizdən xahiş edirəm. Hər kəsin qarşısında diz çöküb yalvarıram ki, mənim oğluma kömək edin. Əlimdən heç nə gəlmir. Yalnız xalqımla, millətimlə kömək edərək istəyirəm. Başqa bir şey istəmir. Yalnız oğlumu yaşamasını istəyirəm. O mənim hər şeyim. O mənim həyatda tək varlığım.